Qarşıdan gələn Novruz bayramının artıq iki elçisini qəbul etmişik. Yəni iki çərşənbə geridə qalıb. Novruz həm də elə bir bayramdır ki, onun elçiləri təkcə çərşənbələr yox, həm də bazarlardır. Novruz süfrəsinə lazım olan naz-nemətlərin qiyməti bahalaşanda hiss etmək olur ki, yurdumuza bahar gəlib. Kənd Təsərrüfatı Nazirliyi isə bu kimi halların qarşısını almaq üçün artıq neçə ildir ki, yarmarkalar təşkil edir və bu il bayram yarmarkaları daha fərqli olacaq. Təbiətin oyanışı ilə hər kəsi müjdələyən bahar ətirli Novruz bayramı ərəfəsində təşkil edilən bu dəfəki yarmarkalar əvvəlkilərdən xeyli fərqli özəlliklərə malik olacaq. Belə ki, satış yarmarkaları ən müasir standartlara uyğun qapalı formada təşkil ediləcək, yəni xüsusi çadırlar qurulacaq. Artıq bugündən başlayaraq ayın 15-i Novruz bayramı ilə əlaqədar keçiləcək yarmarkalara hazırlıq işləri görülür. Belə ki, arxada gördüyünüz kimi 2000 kvadrat metr sahəni əhatə edən bu ərazidə çadırların quraşdırılmasına başlanılıb. Kənd Təsərrüfatı Nazirliyi isə bəyan edir ki, qiymətlərə xüsusi nəzarət olunacaq, bütün kənd təsərrüfatı və ərzaq məhsulları alıcılara bazar qiymətindən 20-30% aşağı təklif ediləcək. Xətai rayonunda təşkil olunmuş yarmarkanın ünvanı dəyişilərək Məhəmməd Hadi küçəsində, yəni Ukrayna dairəsindən əsas nöqtəyə düşən yolda təşkil olunacaq. Nərmanov rayonunda təşkil olunmuş yarmarka Gənclik metrosuna stadionun yanına keçirilir. Digər rayonlarda isə əvvəlki ünvanlar saxlanılır, amma yarmarkalar qeyd etdiyim kimi tam mükəmməl təkmilləşdirilmiş bir formada keçiriləcəkdir. Qeyd edək ki, martın 15-dən başlayaraq 5 gün davam edəcək bu yarmarkalarda sahibkarlar üçün əlverişli ticarət mühiti yaradılacaq və əhalinin seçim imkanları artacaq. Aliyə Rövşənqızı, Namiq Abdullayev, Rəşad Qurbanov, Space.